Azərbaycanda daha 3 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Nazirlər Kabinetinin yanında operativ qərargahın məlumatına görə xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan şəxslər özlərini normal hiss edirlər. Səhhətləri stabil qiymətləndirilir və hazırda xüsusi rejimli xəstəxanalarda həkim nəzarəti altında olan bütün aktiv koronavirus xəstələrinin müalicəsi ilə bağlı müvafiq tədbirlər davam etdirilir.